çox mövzularda yaxşı vakansiyalar var, amma müəyyən mövzudə çətinlik çəkir. Hal-hazırda elə bir şirkətlər peşəkar insanlar tələb edir. Mən də çalışıram ki, özümə uyğun, ixtisasıma uyğun işləm. Əslində məndə müəllimlik olduğuna görə, yəni o qədər də özümə uyğun tapa bilmədim. Bir şey bəyənmədim ki, hamısı öz e-maillərini verirlər, CV-ni bura atarsınız. Yəni vakansiyaları konkret bizə təqdim eləmirlər. Sözün düzünü desəm, burada mənim maraqlandığım yox idi, bilmirdim. Bura baxanda elə də tapa bilmədim. Mənim üçün jurnalistikadır. Ona görə jurnalistika ilə bağlı bir yer maraqlandırdım. Təqdim etdikləri işlər demək olar çox azdır. Bir kampaniyaya bəzən baxsan ki, bir dənə iş təklif edir və işin də adı nə ola yaxşıdır? Operatorun köməkçisi. Ondan yana durub o boydan yolu çıxıb gəlib bura. Yəni bu bir növ göstəriş xarakteri daşıyır. Çox təsir olsun ki, yəni bu şirkətdən belə tədbirlərin keçirilməsi yaxşı oldu, amma yaxşı olardı ki, bunu obyektiv şəkildə və çox yüksək səviyyədə və necə deyirlər, effektli şəkildə keçirilər.